Neçe yaşınız var? Benim 44, 45'ime geçirin. He, 45. Bu kızın da? 23. 23 yaş. Neçe oldu? 20. Öz uşaqlarıdır, 4'ü de öz uşağıdır. Bu uşaqların 4'ü de sizindir mi? 3'ü, 3'ü. 3'ü sizindir. 1'i kimindir? Küçədən tapmışam, öyüme getirmişim. İyi. Kızı küçədə tapdın? Güneyli küçədə tapdın 14 yaşında. Ay sağ ol, uşaqdan getirdim öyüme. Dedim belki adam ola, işten gelirim, öyde yoktu, işten gelirim, öyde yoktu. Sağ bak, ya dur. Yani 14 yaşında bu kızın kucağında uşaq var idi. Bəli, bəli, bəli. Ay Xoşqədəm xanım. Bir dəqiqə, bir dəqiqə. Niyazi, bir dəqiqə deyən mən bir özümə gəlim. Bir xahiş eləyirəm, bir özümə gəlim. Xahiş edirəm, müzakirə eləmək istəmirəm. Bir dəqiqə. Neçə yaşından oldun günün? Neçə 16. Yaş... Necə? 16. 16 yaşından olmamısan. 14 yaşında qucağında uşaq küçədən tapıb. 16 yaşında olmayıb. Uşağın doğum tarixi var. Necə 14 yaşında mən dünyaya gətirmişəm. Mən o ataya necə uşaq göndərim? O ata 7 yaşı var uşağımın. Bir dənə nas qalmayıb. Ay xanım, siz biraz öncə o atanı tərifləmirdiniz. Bir dəqiqə, sən o atanı tərifləmirdin biraz öncə. Bəs necə eləyim? Nəyi necə eləyəcəksən? O mənfi tərəfə. Deyir ki, işləyirəm Xoşqədəm xanım. İşləyir. Pensiya alıram Xoşqədəm xanım. İşləyir. Ay qız, sən bura nəyə gəlmirsən? Dərdini də görək nəyə gəlmirsən və nə istəyirsən? Mən heç nə demirəm. Mənim... Sən uşağı atıb burada Bakıda azad yaşamaq istəyirsən. Mən azad yaşamaq istəyirəm. Qayıt çıx get elinə, get sənin nə ixtiyarın var ki, 4 uşağını vurub qoltuğuna gəlib çıxmısan bura? Sənin yox, ağzından öldürməliyəm. Özünü bəziyib, düzüyüb gəlib otururlar burada. Xoşqədəm xanım. Sənə icazə alıb bəzəmirəm mən. Sənin cibini pulla bəzəmirəm. Sən yoxsuz ay xanım. Siz? Nəvəsi yaşıdasan. Sən yox, siz. Sən onun nəvəsi yaşıdasan. Nəvəsi yaşıdasan. Nəvəsi yaşıdasan dayanmadan tapança kimi hamıya cavab verirsən. Sən bura bax, o 4 dənə uşağın biri o kişinin deyil, 3 o kişinindir. O kişinin xəbəri olmadan hansı səlahiyyətdən aparıb verirsən? Neçə dəfə dedim? Sən inanmıram mən sənə. Bilirsən niyə? İnanmırsan, özü qoşulsun Nəsirə. Qoşuldu da bayaqlar. Özü qoşuldu və qoşuldu deyir ki, mən uşağımı dəridən qabıqdan çıxardıb saxlayıram. Ayıb şiş görməyəcəksən, əlbəttə ki. Çox xahiş edirəm. Bax, belə qadınları bu efirə buraxmayın. Çıxardın burdan. Ay, Elnurə xanım, mən sizin kimi bayla deyiləm ki, bilə. Bizim verilişdən... Valla, Elnurə xanım düz deyir, Xoşqədəm xanım. Belə qadınlar bu verilişə yaraşmır. Mən Elnurə xanım niyə dəstəkləyirəm? Bu xanım da, bu qızımız da, hər kimsə bu bizimkidir, da Azərbaycanlıdır. Sən 23 yaşında 4 uşaq anasın, əla, gözəl. Ərinin xəbəri olmadan gecə nətəri evdən çıxıb gəlmirsən, neysə. Yox, o əlil adam bunun uşağına sahib çıxır. Sən Əri xəbəri olmayan qadın, üstə gəl, evdən çıxmışsan, onu özünüz bilərdiniz. Bir dəqiqə, Ramil bəy icazə verirsiniz. Sən onun uşağını sən nətər aparıb verirsən, ey ora? Ramil bəy icazə verirsiniz. Bir dəqiqə, Günel, bir dəqiqə. Bir saniyə, üzr istəyirəm, icazə verin. Kəm verirsiniz, yoxsa mən efiri tərk edim? Çıx, mənim üçün sən tərk eləyəsən efiri. Yox, yox, sən efiri deyə bilməzsiniz onu efirdən. Mənim istəyim, efim odur. Otur burada, sən mənim efirimə gəlmişsən. Otur burada, otur buradan. Otur deyil. Xayiş edirəm, otur. Günü. Adamla güləşirik. Yox, oturma. Otur, sən otur, otur. Otur. Bu günün sonu. Xayiş edirəm, arxada da xayiş edirəm. Xoşqədəm xanım, o gün Cüneyt burada dedi ki, istixanada da iş var idi. Ondan ağır iş yoxdur. O cür işi bu qəbullanmışdı ki, mən gedirəm ora, məni aparın ora. Mikrofon verin. Nə oldu indi? Bu cür təmizlik işi, kölgədir, evin içərisində oturacaq, işin görəcək. Asta-asta. Kimdir hava gətirib kiməsə bir manat pul verən? Lap gözəl işdir. Mən alqışlayıram sizi. Sizin öz şəxsi fikrinizdir, amma mənim öz fikrimdən görə ki, ma uyğun deyil də. Mən istəyirəm ki, mən... Məsələn, saat 9-un yarısından saat 3-ə, 4-ə kimi. Mən elə iş istəyirəm ki, mən övladlarımı da vaxtarmalıyam. Bəli, xoş gəlmiş, Kəmalə xanım. Siz mənim düzgün başa düşünün. Səmə xanım, biraz bu işdən danışın ki, bu qadın. Hər kəsi salamlayıram. Bizim xidməti olaraq bizim iş saatımız saat 9-da başlayır. Axşam saat 7-yə qədər. Lakin xanımlar işlərini tez yekunlaşdırıb gəldiyi halda, ola bilir saat 1-də də yekunlaşdıra bilirlər, saat 3-də də, 5-də də gəlib ofisə gəldikdə artıq xanımlar gedirlər evlərinə.
Yəni səhər saat 9-dan axşam saat 19:00-a qədər xanımların işdə qalması, yəni nə deyirsən Günel? Xoş gəldim xanım, saat 7-də mən uşaqlarımı kimə tapşıracağam? Ay xanım, sən uşağını aparıb sığınacağa qoyursan. Sığınacağa olsa nəyəsə, öz sığınacaqda ana varsa ana baxmalıdır. Orada sığınacaqda heç kız baxmır ki. Xoş gəldim ana xanım. Bu Günel işləmək istəmir. Sadəcə bu Günel işləmək istəmir. Sadəcə uşaqların sizə verib rahat öz üçün yaşamaq. Mən sizdən xahiş edirəm. Bu burada əyləşən qadınlar biri digərinə fikir bildirməsin. Alın o mikrofonu xanımın əlindən. Mən sizə keçən evi dedim axı ki, mən xahiş edirəm. Ola bilər bəlkə başqa vaxt fikir bildirin, amma mən burada olanda siz fikir bildirməyin. Ay, sən mənim efirimdə onlara o şərti qoyma. Onlar xoşdurum, onlar saf şeyini qadınlardır. Biri digərini başqa şeydə ittiham edə bilməz. Sən artıq gəlmisən, indi də gəlirsən başqalarına fikir bildirirsən burada. Yox, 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 qəti şəkildə o öz fikrini bildirir, indi sən denən. Digər tərəfdən. Siz nə axtarırsınız? Nəyin axtarışındasınız, ay xanım siz? Siz keçən dəfə burada bütün cəmaatın önündə siz demədinizmi ki, mən xalça yumuşam, nə bilim nə satmışam, həftələrlə elə olub ki, gedib başqasının qapısında qalıb işləmişəm. Bu sərbəst iş rejimidir. Yəni siz öz işinizi yekunlaşdıqdan sonra çıxıb evinizə gedə bilərsiniz də. Digər tərəfdən də sizin uşaqlarınıza sığınacaqda baxacaqlar. Nə istəyirsiniz indi siz? Bəlkə siz sevdə kimi istəyirsiniz, siz də orada oturasınız, kimsə sizə ayda 500 manat versin. Onu indidən zəhmət olmasa deyin. Sevdanın uşağının biri körpədir, başa düşdünüz? Ay yarımlıq uşaqdır. Onu mən sığınacağa qoyub gedə bilmərəm arası. Başa düşürsünüz? Mən sizdən bağlı işlə demədim. Mən dedim ki, sadəcə olaraq. Sevda kimi deməyin də, onda bir adama fikir bildirsə, məni niyə ora qatırsınız ki? O boyda tozdan gələ bilirsən, övladın bir matı konfet ala bilmirsən. Necə? O boyda tozdan gəlsən, bir matı konfet ala bilmədin. Mütləq bura studiyaya konfetlə gəlməli idi, bir dəqiqə. Deyilik, xoş gedəm xanım. O övladların ürəyini açmalıdır. Bəlkə nə bilirsən almayıbdır, bəlkə alıb. Niyazi, mikrofonu götür. Tanıyıram. Mən o insanı tanıyıram. Nə oldu, ay Niyazi, mikrofonu götür. İndi salam mələk. Təşəkkür edirəm sizlərə. Mən gəlmişəm yoldaşımı da, uşaqlarımı da aparıb getməyə. Çünki mən yoldaşımı uşaqlarımdan artıq tuturam. Oo. Çünki o yetimdir. Uşaqlarımın atası anası var. Onun heç kimi yoxdur. Sizə bir soru edəcəyəm. Niyazi, uşaqları vaxtınızda haçan görübsən? Bura çıxanda. Bura çıxanda. Ondan əvvəl haçan görübsən? Bütün günü yanımda olub. Bütün günü yanımda. Uşaqlarımın bu yaşamağın, dolanmağın özün qarşılayıbsan? Çox, haçana çox. Haçana qədər qarşılayıbsan? Elə bax, bu yaşa. Bu yaşa deyəndə, bu günə qədər sən qarşılayıbsan? Bəli. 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 İndi təzad yaranışı xanım, və siz niyə xanım da götürüb gətirib ki, sığınacağa qoysun? Müvalitə. Yalan deyirsə, deyinə yalan deyib, müvalitə. Qarşılamayıb, baxmayıb. İşləyirəm də, dolandırıram da, qazanıram da. Nə harda işləyirsiniz? Sadəcə maddi cəhətdən çıxıb buraya gəlib. Yox, maddi cəhətdən uşaqları tam təmin edə bilirsən də? Təmin edirəm, az da olsa. Sadəcə şığımı 300 manat yerimə yazdı, kreditim var, yəni bunlara görə bunu da qınamdım. Ayda nə qədər əmək haqqı alırsan, Niyazi? Pensiya alıram 120 manat. Aha. Başqa nə gəlirim var? Başqa, lakin kimisə öyünə gedirəm, 10 manatlıq işə 1 manat, 2 manat verirlər, şpaflovkasını çəkirəm, emisiyasını vururam. Hayni, ay Günel, nə deyirsən də sən? Ay Günel, nə deyirsən? Sadəcə mahiyyətli cəhətə görə çıxıb buraya. Bir saniyə gözdə görüm. Aha. Xoş gəldim xanım. Siz əgər mən əgər səhv yalan danışıramsa, mənim evimə çəkiş qrupası göndərin. Mənim evimdə nə qaz var? Mənim evimdə nə doğru düz şərait var? O küçədə yatan küçədə zivillik var. Oraya ilə oraya fərqi yoxdur. Valla, o evə gedəndə var idi. Xeyr. Sən o evə gedəndə bilirdin hansı evə gedirsən. Bilirdin də, niyə gedirdin? Bax, özü də insan xüsusi qayğı ehtiyacı olan biridir. Dayanmadan işləyir. Özü də deyir, işləyir də düzdürmü, pensiyasını da gətirir, deyir mi? Bu neynəsin? Əvvəla bir düşünməliydin ki, bu adam neynəsin? Bir mikrofon. İndi onun ehtiyacları təkcə onun ehtiyacları deyil axı. Sizin bir ailənin ehtiyaclarıdır. Mən sənin evinə çəkilişə falan gedəsi deyiləm. Burada bu boyda talilər var. Bax, Hilalın nənəsi orada durub. Axtarışındadır. Burada
4 bacı bir qardaş ordadır. Nə qədər insanlar var. Mənim burada sənin çəkilişinə falan gedəcək nə zamanım var, üzr istəyirəm. Üzr istəyirəm Kəmalə xanım. Günel, həyat yoldaşın gəlib qızım. Nə deyirsən? Gedirsən onunla. Xeyr, xoş gedəm xanım. Necə yəni? Bəs nə istəyirsən? Bir saniyə. Nə qədər qoy fikrimi mən bildim. Hələ bir tərəfdən danışırsınız. Siz çıxış eləsiniz mənim yerimə. Tamam, mən nə oturam burada? Mən duram çıxım siz efirə dair. İndi görürsünüz. Bir dəqiqə. Xoş gedəm xanım. Hoş, bizim maddi imkanımız çox aşağı səviyyədədir. Ay kızım. Bəs mən o 4 uşağı aparım. Nə işə sabah günü? Bəs ay xanım, indi burada sənə yaxşı Bakıda yaşamaq istəyirsən. Bəli. Bakıda yaşamaq istəyirsən. Dedim. Bakıda yaşamaqsa mənim Bakıda İşdir, özüm idarə eləyirəm. Ay xanım, təmizlik xidmətini gətirdim, get ora işlə dedin, işləmirəm də. Və sən nə istəyirsən, qadan alım, səni hara düzəldim mən? Diplomum var, bir yeri təhsilim var, qızım. Sadəcə, yəni, köməkdarlıq istəyir yarın günü, yəni, xəbərdar. Yox, heç o səni də istəmir, sənlə bir görək gedir. Ay xanım, gedirsən. Bəlkə, bəlkə, Günel, mikrofonu götür. Xanım. Siz gedirsən? Xeyr, xoş gedəm xanım. Bu həyat yoldaşın gəlib, gedirsən onunla? Yox, xoş gedəm xanım.